Sabahınız xeyir, herkese salamlayıram. Bugün ətəkli dərslərlə başladıq təqdimata. Eko dəridən belə bir gözəl plisi ətəkli, jiletli dərsimiz daxil olub kolleksiyamıza. 42-50 ölçü aralığında öz tonuna yaraşan belə bir printli dekorlu kofta köynəyi ilə birlikdə hər zövqə uyğun olacaq belə bir klassik, elegant xanım obrazı təqdim etdim sizə. Və növbədə yenə Eko dəridən belə bir gözəl dəstimiz var. 42-50 ölçü aralığında belə bir rəbli gözəl dəstimizdir. İsteyən xanımlarımız hamısı pozuma dəvət edirik. Və növbəti yeni gələn yenə də belə bir sport şık klasik xanlıq cins materialda olan Eko dəri ilə kombin olunan gözəl bir ətəkli dəst təqdim etdim sizlərə. İndi isə gəlin dəstlərimizi daha yaxından izləyək. İlk təqdim etdiyim dəstimiz üçlü bir şəkildə jiletlə, belə bir keyfiyyətli tikilişlə, ipək atlas bluzla və baxın belə bir açılan formada gözəl bir ətəklə və növbəti dəstimiz Eko dəridən çox belə bir gözəl dəstdir. İçində özünə aid özünün köynəyi var və içində leopard printlə dəstimizə zənginlik qatır. Çox keyfiyyətli firma Marzi belə bir tikilişdə Türkiyənin ən özəl firmalarından biri və ən sevilən, ən yeni gələn dəstimizdir bu gözəl dəst. Düz qələmə tək belə bir gözəl məxmər tərkibli pambıq cins streç dağıtılan ətək və üzərində də belə bir gözəl gödəkcəsi ilə birlikdə təqdim etdim. İçinə istəyə zövqə görə köynəyi kofta əlavə edə bilərsiniz. Zövqlü totulluqlar yaratmaq üçün hər birinizi poziuma dəvət edirik.